bu şənbə səhəriniz bol enerji ilə açılsın. Afaq Aslandan gündəmi silkələyəcək etiraflar. Saatlar yenə də sevgi və gözəllik üçün irəliləyəcək. Şov biznesin qardaşları hansı sirri gizlədir? Nüşabə Ələskərli, Həmid və Könül ilə illər öncəyə qayıtdı. Nə istəsən yarım məndən mən eyləyim pay. Yum gözlərini birdən üçə, üçdən beşə kimi say. Bu şənbə səhəri kim yatmış, kim oyaq sizi oyadacaq? Yum gözlərini birdən üçə, üçdən beşə kimi say.